Hələ 1918-ci il 28 mayda qəbul edilmiş istiqlal bəyannaməsində qeyd olunurdu ki, Azərbaycan özünü xarici müdaxilələrdən qorumaq üçün nizami orduya malik olmalı və öz silahlı qüvvələrini yaratmalıdır. Bu minvalla Azərbaycan Silahlı Qüvvələri Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin 26 iyun 1918-ci il tarixli qərarı ilə Gəncədə yaradıldı. Azərbaycan Xalq Cümhuriyyəti süqut etdikdən sonra ordu da buraxıldı. Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra isə 22 may 1998-ci ildə Azərbaycan Prezidenti Heydər Əliyevin fərmanı ilə 26 iyun Azərbaycanda Silahlı Qüvvələr günü elan edildi. Bu il isə Azərbaycan ordusunun 100 illiyi qeyd olunur. Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elm Kitabxanasının sərgi salonunda Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi ilə bağlı sərgi açılıb. Sərgidə kitabxananın fondlarında mühafizə olunan milli qəhrəmanlarımız, Azərbaycanda Ali Baş Komandanlıq İnstitutunun Heydər Əliyev mərhələsi, Azərbaycanın hərb tarixi, General Əlağa Şıxlinski, Azərbaycan ordusu, generalı xatırlayarkən, qüdrətli ordumuz, Azərbaycanın orta əsr silahları kimi kitablar nümayiş olunur. Məlumat üçün bildirək ki, sərgidə nümayiş etdirilən kitablar kitabxananın elektron kataloqunda qeyd olunaraq, Mərkəzi Elm Kitabxananın 2017-ci ilin dekabr ayından Azərbaycan Respublikasının Prezidenti yanında Elmin İnkişafı Fondunun maliyyə dəstəyi ilə həyata keçirdiyi Milli Rəqəmsal Yaddaş üçün ümumili əhəmiyyət kəsb edən məlumatların toplanması, ekspertizası və etibarlıq saxlanılması layihəsi çərçivəsində formalaşdırdığı Milli Rəqəmsal Yaddaş bazasında da yerləşdirilib. Sərgi iyulun 3-nə dək davam edəcək.